Sözün kökü nədir? Salamdır. Salamla nə yarar? Girirsən içəri, salamlayırsan və salamlar. Su şəkilçisi var və eyni zamanda şəkilçi həm var. Eyni zamanda iş qarşı-qarşı icra olunur. Niyə qarşı növ olmasın ki, olsun. Bu nöyğun bizi nə ilə çaşdırır? Rastlaşmaq sözünü, raz Rast sözün köküdür. Rastlaşmaq sözü olmadığ üçün rastlaşma qarşı növ götürmək olmaz. Ona görə düzgün tərtibini götəhəll etmək lazımdır. Burada sözün çəçik qabaqdır. Qabaqdan qabaqlamaq olar. Yəni kimisə önlü kəsmək. Qabaqlaşmaq nə? Kimisə qarşılaşmaq, rastlaşmaqdır. Məna fərqli yarandığı üçün kitablar bunu nə götürürlər? Laşır bütöv götürürlər və qabaqlaşmaq sözdə axı növ olması üçünə şəkilçi ola, şəkilçi olmadığı üçün də bunu məlum növ götürəcək.